De görüm Hasansa, bu 30-50 il hakimiyyətdə olmuşsan. Hasansa bu 50 ildə bir dənə sənə tərif yazmayan, səni məd eləməyən, sənin haqqında poemalar yazmayan, sənin haqqında yığıncaqlarda, mitinglərdə çıxış eləməyən, bir dənə ləyaqətli ölkənizdə belə adamlar vardı, böyük ölkədir. Bir ali zanaba kömək, yardım, əl tutmuşsan mı? Birinə xeyrxahlıq etmişsən mi? Bir dənə göstər. Salam, əziz tamaşaçılar, əziz Kanal 13-in tamaşaçıları, dinləyiciləri. Hamınıza salam, hamınıza eşq olsun. Ona görə eşq olsun ki, rəy verirsiniz, münasibət bildirirsiniz. Mənim artıq 5 dənə Kanal 13-də bu ləyaqətli, alicənab telekanalda 5 çıxışım olub. Və hərəsinə öz fikirlərinizi, münasibətinizi bildirmişsiniz. Çox sağ olun ki, utandırdınız məni ki, çox yerdə yazırsınız ki, bu dahi insan, bu dahi yazısı, bu dahi müdrik adam. Çox sağ olun, belə yüksək qiymətə görə. Bu söz, bu epitet hələ Azərbaycanda Üzeyir bəydən başqa sağlığında heç kimə deyilməyib. Ona görə hamınıza təşəkkür edirəm, çox sağ olun. Eyni zamanda mənə 4-5 gördüm, oxudum orada, bəyənməyən də, hətta təyinə vuranlar da olur, onlar da sağ olsun. İndi onlar elə düşünür, onlar o cür düşünmə tərzini mənə verdikləri o qiymətlə özlərin, onlar doğruldurlar. Onlara bu lazımdır. Lazımdır ki, bu cür hətta mənə dünyada öz fəaliyyətiylə, öz yaradıcılığıyla, 55 çilli çap olunmaqda olan külliyyatiylə, heç nə qazanmayanla, bax görürsünüz, mənim evim budur, bax, otağım yaşadığım budur, eyvanım odur, həyatım da odur. Başqa heç nəyim də yoxdur. Ayda 260 maaşda pensiya alıram. Bununla bərabər mənə hələ töhmət də vurursunuz, o azdır, düzdür, onlar çox azdır, cəmi 4-5 nəfərdir. 150 nəfərdən, 200 nəfərdən 4-5 nəfərdir. Amma onlar da sağ olsun, görünür, onlara bu lazımdır. İndi düşüncələri belədir, özləri bilər. Bugün mən Kanal 13-ün baş redaktoruna da xüsusi təşəkkür edirəm. Mənə bir daha bu imkanı verir. Və mənim çıxışlarımı lazımlı hesab edir. Çox sağ olsun. Bugün mən 5 məsələ barədə danışmaq istəyirəm. Əvvələn, Pritsa ilə başlayıram. Pritsa ilə də qutaracağım. Yəni, ruhların söhbəti adlı bir söhbətlə də qutaracağım. Ona görə Pritsadır ki, bu Pritsanı mən gətirmişəm. Azərbaycanda olmuyor mənə qədər. Ümumiyyətlə, dünyada bir-iki Kafkadır, dünyada ən çox Pritsa yazan, onun Allahıdır. Bir də qədim Yunanistanda Lukian var, olub, bir ikinci əsrdə yaşayıb, o yazır, təktik yazanlar olub. Amma mən həddindən çox bu janrın da axırına çıxmışam, mindən, 1500-dən çoxdur yazdığım Pritsalar. İndi Pritsalarda nələr var, məsələn, indi birini oxuyuram sizə, ondan da başlayıram. Deməli, bir dənə Əlahəzrət, Şahanşah yaşayır, istədiyi kimi, diktator kimi, despot kimi yaşayır, belə də təbii olaraq ölüb gedir. Və çox bu aydındır ki, təmtaraqlı həyat yaşayır, çox zəngin həyat yaşayır. Aydındır da, bütün ölkə bunun əlində olub, imkanında olub da. Məsələn, Məhəmməd Rıza da, İran bütün sərvəti onundur da. İran da ən dünyada zəngin ölkələrdən biridir. İndi Məhəmməd Rıza da kimdir? İndi hərə istədiyim fikirləşə bilər. Bu gedir rəhmətə, gəlir, girir içəri, baxır, görür, hə, iki dənə qapı var. Biri
cehennem, biri cennet. Bu aydındır ki özü cennete layık bilir de, doğruca özünde heç bir nüksel dönmür. Buna sağlığında Allah deyirmişler, bunun her ne epitetleri buna deyirler. Bunun hakkında da neler yazıyor, bunun külliyatları çıkıyor falan. Özdeki milyardları heç ne, kime istirmiş, hatta 1 milyar bağışlayırmış, yani bu kadar zengin. Ona göre bakır evvel cehenneme, bakır görür ayağına da, doğrudan da cehennem cehennemmiş. Ne zulümdür adamlar, ne kışkırır, ne feryat edilir, yanırlar, gür kazanlarında, ne elirler, bunların başına ne oynasınlar, feryattan bu dehşete gelirler bunlar. Tez bizim gönderir gelir, deyir, yok dedim benim meskenim haradır, baktım da gördüm üzerinde ne var, bilmek istir de, görüm cehennemde ne var. Gelir cennetin kapısını döver, top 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 vurur, çıllar kapını, aa kişi niye sındırırsın kapısını falan, deyir. Benim de hemen gelmişim de bu kapını ben kime açacaksın? Benim... Biliriz, biliriz, gördük seni, tanıyoruz, seni yakışı biliriz. Bura bilirsen de kimler gelir, bu cennete kimler gelir? Dir, he bilirim de, bilirim onu. Dir, oku onu, oku ki en zengin adamlar içindi. Cennet en zengin adamlar için. Gülür daha bundan artık menden bunun nümune yoktu. Hele bu makamda bir de görürler ki bir nefer geldi. Sağda gerimli bir adam. Hem zahiri hem hareketi hem davranışı hisli olunur. Çok sağda bir adam gelir. Gelir bunu gören kimi da bunun Muhammed'i koyurlar kırağda. Kesirler, itelirler biraz senden dayan. Akşi gel, buyur, buyur, ay mehterem insan, ay Ali Canav insan, ay hoşbakt insan, buyur, buyur. Seni biz telesmiyoruz görmeye ama sensin burada, yerin hazırdı, buyur, gel, hoş geldin sana. Bunu eli açırlar, elinden tutarlar, bak gösterirler hansı yeri, en cennetin en sefalı güşeleri, en güşesi değil, senindir falan, gel, buyur, git, ötürürler, bu da kalır. Gedenden sonra deyir, kişiler, bu reis de gelir, cennetin kapısının reisi de gelir, deyir, kişiler, Mehmet Rıza bu deyir, despot deyir, kişiler siz hiç bilirsiniz ne edirsiniz, ben sizin hatırınıza değmek istemiyorum. Ben boyda zengin adam yazmışsınız, dünyanın en zengin adamı, beni koymuşsunuz bir tane şır zındır içinde köhne paltar eyninde de, ne gözünden ne yağırsın onu götürürsünüz. Götürürsünüz bu dürüzü, beni boğuluyorsunuz. Ben de zengin olmuşum. Ne zengin? Diyor ki benim maşınlarımı, benim 50 maşının içinde gedirdim ben. Mercedes'in içindeyiz. Bilmek olmuyor hansı Mercedes'de ya. Hiç kim bilmirdi. Ben onun içinde gülle kim? Ben cedende şehir donurdu. Hayat dayanırdı. Yollar bağlanırdı. Benim onlarla villam vardı. Benim daha dünya banklarında ne kadar pulum vardı, ne kadar ton kızılım, servetim, benim uşaqlarım, benim yeznelerim, benim kayınlarım, hamısı bilir. Siz beni koymuşsunuz, varırız, zengin görüp, kimi temtarlarla karşılayıp, bütün onlar bana aitti. Cehennem reisi gelirdi, ay kişi, orada da hiç ne bilmedin, kanmadın orada da. Hiç ne bilmedin, ne sen dünyada ne var, ne yok. Onları bilmedin ne var, nedir, ne yaxşıdır, ne pisdir, hiç birini bilmedin. Burada da böyle danışırsın. Her şey biz o zenginden danışmıyoruz. Biz o daxili zenginlikten danışırız. O lövfe daxili zenginliğe aittir. Sen onun zahiri, senin 100 ton kızılın vardı, o zenginlik değil. O kızılken de orada kaldı, ona hiç kime de kismet olmurdu. O kızıl orada gör, biz ondan danışırız, dağılır, yakşı. Şimdi sen görünür böyle çok inatkardan, zaddan talep edersen oraya, ben hükmüm buraya girmeliyim. Yakşı, ben güzel şekilde sana böyle bir sual veriyorum. De görüm, haçansa bu 30-50 yıl hakimiyette olmuşsan, haçansa bu 50 yılda
Bir dene sana tarif yazmayan, seni mat elemeyen, senin hakkında poemalar yazmayan, senin hakkında yığıncaklarda, mitinglerde çıkış elemeyen, bir dene layakatlı ülkenizde böyle adamlar vardı, böyle ülkedir. Hiç ne demeyen bir nefere, bir ali zanaba kömek, yardım, el tutmuşsan mı? Birine xeyirxahlıq etmişsən mi? Bir dənə göstər birini. Birinə sənə tərif yazmayan, sənə tərif deməyən bir dənə ləyaqətli insana əl tutmuşsan mı? Yardım eləmişsən mi? Ona firavanlıq həyat təmin eləmişsən mi? Deyə bu saat bilək ki, doğrudan da sən bu ülke fikirləş. Sənə bu qədər 10 dəqiqə vaxt verir fikirlər. Yadva sal bütün həyatını deyə buraxa. Yada sal deyə kim olur? Deyir, Əlahəzrət qaldı, fikirləşdi. Bunun gözündə əlbəttə o yaxşılıq elədi, milyonlar bağışladı. Ələlə hamı ləyaqətli idi orada, o dünyada. O bildi ki, burada bunlar keçməyəcək. Çünki onlar açıq-açıq mənə məddahlı ömrü boyu məddahlıq edirlər, ömrü boyu mənə təhrik yazırlar. Ha fikirləşirsə, heç cür yada salınmadı ki, ona tərif deməyən, onu alqışlamayan, onun keçdiyi həyat yolu təqdir eləməyən, onun düşüncə tərzinə tərif mətnlər yazmayan, deməyən, bir dənə adamı yada sala bilmədi ki, bilmədi. Qaldı mətəl, neyləsin? Ona görə bir də onda gördü ki, qapı dım, cənnətin qapısı açıldı və dedi, hə, gördün mü? Hə, indi get, sənin yerin oradır. Və qapı gürültü ilə onun üzünə örtüldü. İndi hamı istəyir cənnətə getsin. Bütün böyük filosoflar, huşunaslar, mütəfəkkirlər yazır ki, İnsanların çoxu müsəlman olur da dünyada. Həddindən çox müsəlmanların sayı artıb. Son 100 illikdə Hristiyanlardan, Buddistlərdən keçib müsəlman olurlar. Bunun deyir, səbəblərindən biri də odur ki, İslam dini müsəlmanlıq gözəl gələcək vəd edir. Yəni cənnət vəd edir. Eyni zamanda ləyaqətli adamlara da İmkan verir ki, ləyaqətli olub qalsınlar, çünki onlara da cənnət vəd edilir. Bu vəd çox şirinləşdirir adamı, ona görə Yaponiyadan tutmuş, Portuqaliyaya qədər dünyanın hər yerində adamların çoxu müsəlmanlığı qəbul edirlər. İndi hamı buna can atdığına görə, amma buna nail olmaq bu dünyada çox çətindir. Çünki sablazın qoymur dünya malına, dünya neymətlərinə, təmtəraqlı həyata, qızıl bəzək geyimlərinə, indiki xüsusi təyyarələrə, nə bilim, villalara, bunlara olan meyil qoymur adamlar və ona görə adamların çoxu, əlbəttə, əgər varsa o dünyada, o dünya varsa, yəqin ki, orada cənnət, cəhənnəm doğrudan da var, əgər varsa. İndi bu hələ heç kim gedib gəlməyib, xəyyam demiş ya, deyir, bir nəfər gəlib, oradan gəlin, gəlib olan olmadı ki, soruşaq ki, orada həqiqətən bunlar var ya, yoxdur, bilək həqiqətən. Amma indi din deyir ki, dinimiz deyir ki, var, yəqin ki, bəlkə də var. İndi keçək. Əsas məsələ xalların keçən dəfə başladığımız söhbətin bir növ davam etdirək. Yəni ki, xalqın taliyində əsas rol oynayan onun ərazisi döyür, onun sərvətlərinin zənginliyi döyür, ərazinin genişləndirdiyi döyür, hətta onun yetirdiyi görkəmli dünyada məşhur olan Nobel mükafatları alan onlar da döyür. Amerika'da 150 Nobel mükafatı alan olur. İngiltere'de, Fransa'da. Ama Azerbaycan'da bir nefer de almıyor. Ama aynı zamanda Azerbaycan'da olan
böyle şahsiyetlerden hiç yoktu. Onların Amerika'da çok azdı. Mesela Azerbaycan'da Mirza Celil kimi, Mirza Fetheli kimi, Mirza Ekber Sabi kimi, Üzeyir Hacıbəyov kimi ve çoklu sadalamak olar. Bu cür adamlar kimi yoktu. Onlarda da yoktu. Elə böyle şahsiyetler yoktu. Böyle alimler var, böyle ixtiraçılar var, böyle keşfeleyenler var, bunlar var, olub. Bütün 21. sivilizasyonun dünyada hazırda Avropada yaranıb. Bunlar dedi, hamı bu internet, bak bunun özü de Avropada yaranıb, düzdür. Japonlar, Koreyalılar onlardan götürürler, esaslı onlar koyub. Şimdi inkişaf edib daha çok Japonya'da, Cənubi Koreya'da bu heç. Ama bütün xalqlar için esas şart odur ki, xalqın 99% her yerde sürüdür. Sürüdür de kütle. Bu da yazıp, Canetti yazıp, Elias Canetti yazıp, güzel bir misilsiz kitap yazıp, talpa, yani sürüdür xalq her yerde. Onların heç bir rolu oynuyor. Onlar ancak işleyirler, onlar onun için ki, puş ösünü miyası. Yani müharibə olanda kesip kırılırlar, zavodlarda işleyirler, kent təsərrüfatında işleyirler, məhsul getirirler. Ve bundan başka onların heç bir müsbət rolu yoktur tarihte. Əksine mənfi rolları var. Ama her xalqın 1%, 1% de yok. 1%'in de hatta %5% o ki ağıl, zeka məxluqlarıdır. Allah'ın Platon kimi, Aristotel kimi, Üzeyir Hacıbəyov kimi, Mozart kimi, Böyük Karl kimi. Yeri gelmişken bir şeyi tabaşaçılara çatdırım ki, Avropada 12. 13. yüzyılliklerde Böyük Karl İmperiya yaranıb da, bütün Avropa müvəqqəti olsa da, yani tamamıyla necə indi, onda da böyle birləşmiş kimi olub Avropa. Onun da kralı olub Böyük Karl. Şekilleri de var her yerde. 30 yıl, 40 yıl ne kadar krallık edib bu adam. Ve təsəvvür edin ki, bütün Avropanın kralı, mənbələr tərcümə halın yazanlar deyir ki, il bəzən Avropada quraqlıq keçirdi, məhsul az olurdu, her şey bahalaşırdı. Çörek bahalaşırdı, erzaklar bahalaşırdı. Böyük Karl'ın firavan yaşamağa, ailen dolandırmağa maaşı kifayet eləmirdi. Onun kızları vardı, 200 kızı vardı. O kızlar yaxşı el işi tokuyurdular, yaxşı paltarlar tokuyurdular. El işi bilirsiniz, çok bahadır, bilirsiniz. Çok kıymetli şeydi el işleri. Tokunma. O dövrde hala hiçbir teknika yok, hiçbir sehri yok. Onda daha çok kıymetli. O kızlar el işlerini tikirdiler paltarlar ve müeyyen adamlar aparıp satırdılar. Onunla da Böyük Karl ailesi yavaş yavaş dolanırdı. O ili dolanırdı. Çünkü Böyük Karl'ın da öz sahası vardı. Geliri oradan gelirdi. Bir hayat sahası var, oranı ekip biçir. Kurallık olurdu, o sahada olmurdu məhsul. Ona göre dolanma olmurdu. Bunun sahasında dolanırdı. Görün necə krallar olub. Avropanın kralı maaşıyla, hayat yanı sahasından gelirliyle dolanırdılar. Demeli, hemen 1% bizde de necədir? 1% var. Bizim en büyük İstedadlı adamlarımız musiqi sahasında olub. Bizim Azərbaycan xalqının istedadının en parlak sahası Nizami öz yerinde, Azərbaycanda yaşayıb. İndi Nizami milliyyətcə kim olub? Deyir, atası ya anası Kürd olub. Aydındır deyirsən, atası Kürd olub. Bunun da işim yok. Yazdıkların da düzündür. Ben de Şallı'da heyran edim. Ama şimdi o kadar heyran döyürüm ve aksine da şeyler görürüm orada. Çatışmayan cihetler daha çok görürüm. Ama şimdi bu adam dünya edebiyatına dahil olup dahi kimi dahi de kabul edilir. Onunla her sendi ki öz dilinde, öz kalbi için yazmıyor. Çünkü bir adam ki özge dilinde yazar,
bu xalqın içində yaşayır. Necə insan, sənətkar, dahi. Öz xalqın içində yaşayır. Və öz ona düşmən olan bir xalqın dilində yazar. Belə şey ola bilər. Deməli, bu yazdıqları da farsça adamızı. Mən də uşaqlıqdan hələ onun lirikasına xüsusilə çox xoşum gəlirdi. Və bu lirikada ən yaxşı cəhəti budur ki, o lirika sahəsində, yubileydə, onun yubiley, 8 illik yubileyində gözəl romanslar yazılır. Misilsiz mahnılar yazılır. Həddindən artıq misilsiz. İndi Nizamidən bəri gəlir bizim həmən o cür dahilərimiz. Sonra yavaş-yavaş gəlir Şah İsmail Xətayi, sonra gəlir Nəsimi, Şah İsmail Xətayi, Vaqif və belə-belə gəlir bu ədəbiyyatımız. Amma əsas musiqimiz, muğamlarımız. Bizim necə gözəl musiqilərimiz var, onu hələ bir dəyərləndirə bilmirik. Heç özümüz də onların dəyərini bilmirik layiqincə. Nəysə, bu da uzun söhbətdir. Bu cür böyük bəstəkarlarımız Üzeyir bəy kimi nəhəng. Heç ki, mənim burada imkanım yoxdur. Üzeyir bəyin deməli nəhəngliyi həm də publisistdir. Dahi publisist olub bu adam, dahi. Həm də gözəl hekayələri var, gözəl şeirləri var. Arşimallanın, Məktibadın şeirlərinin çoxun Üzeyir bəy özü yazıb. Bu qədər nəhəng bir insan... Deyirəm də, o, deməli, 16-17-ci ildən, yox, 5-ci ildən sonra, 5-ci il inqilabzad olanda Rusiya bir məqalə yazıb rusların təbiəti haqqında. Deyir ki, əşi, bunların deyir, onda yaranır da, komünist, bunların komünistləri də, bunların çarı da, bunların bütün hansıdır hakimiyyətdə, hansı məxluq olursa olsun, bunların təbiəti bir cürdür. Bunlar elə həmin şey olacaq. Ölkələr tutmaq, istisar eləmək, imperiya yaratmaq, necə bax Putinin bütün, heç nə istəmir. Putin dövlət var, öz işidir, yığıb, yığmıyor, 100 milyardı deyir, var, yoxdur, filan. Onu ayrı şeylə maraqlandırmır. Onun dərdi budur ki, ancaq SSR-ni təzdən bərpa eləsin. Buna çalışır. Qazaxıstandan dedi bir dəfə, Qazaxıstan bizim torpağımızdır, dadır. Amma elə bir apor aldı xal tərəfindən, əncini elə bir yumruq dəydi, gördün qoşunun da getdi çıxartdı, saldı çıxartdı o dəqiqə, gördü yox, bunlar döyük. İndi biz o gələcək söhbətə ki, o bizim qazaqlardan fərqimiz nədir? Deməli, bu 1%-imiz içində bunlardır, dəqiq bilirəm 4 nəfərimizi. Asas Zeynallı, Üzeyir Hacıbəyov, Rəşid Behbudov, Yusif Məmmədəliyev. Bunlar necə adamdır? Asaf 23 yaşında ölüb, daha möcüzəli bir istedadlıdır, ağlasılmaz. Üzeyir Hacıbəyovdakı onun üçün epitet yoxdur, elə böyük bir epitet yoxdur. Rəşid Behbudov, gündə qulaq asıram, xahiş eləm, onun iki mahnısına diqqətlə siz də qulaq asın. İncə giyərsən incə, bir də qaladan eniş mi olur? İki, türk mahnısı oxur, türk mahnısı döyür. O bizim tərəflərdə yazılıb, təmiz Azərbaycan dilindədir onlar, mahnılar. Onları Rəşid Behbudov oxuyur, siz qulaq asın ilahi. Necə bu adamın yüksək zövqü olub? Gör necə onları unudulmuş mahnıları necə tapıb? Onları necə gözəlliklə oxuyur? Necə onun ilahi, onun səsinin ilahi gözəlliyi tərifə sığmır, Rəşid bəy bu da olur. Həmən bu saydığım adamların dördün də erməniləri öldürür. Bunu bilirsiniz, bilin, kim bilir, bilmir, dəxli yoxdur. Bunların dördün də erməni olur. Asaf Zeynalını deməli görüblər ki, bu adam dərs deyir, bunun 20 yaşı var, 22 yaşı var, bu qədər möcüzəli. Əsərlər yazır, təzə-təzə yazır da, ölkəm, romanslarının, ölkəm, sual, araz, onun romanslarıdır. Onun skripkası, çaharca, misli bərabəri yoxdur. Baxırlar, bunlar yazır. Ezdə ermənilərin tuğyan etdiyi dövrdür. Təxminən
31-32. Yıl bu ildi. Mirzafer Bavrov da Azerbaycan'da dövüldü, Moskova'da okuyordu. Ben kesen defa dizi demezsem bunu okuyordu başka. Moskova'da okuyordum da hele 3 yıl, 30'dan 33'e kadar. Bir yerine bir yerine Mücevher Bavrov Moskova'da Ali Komünist Üniversitesi'nde okuyor. Stalin'in ders dedi. Demeli Asaf Reynal'ını görürler belə, buna suya zəhər, buna çay istəyir, gətirirlər, zəhər qatırlar. Bu dodaqlarına aparıb biraz içir, görür ki, Minitova nöyü qoyub, ha, düşür, ətrafda da doğuludur da, konservatoriya ermənilər doğuluydu, onların əlindəydi. Deyir, erməni aşıyor, nə olur filan, müəllim, deyir, belə də xoşuma aşıyor, ayırdı, bu nə sözdür, deyir, məni hazırlamışam. Bir ermeniz var, bu ne sözdür falan, götürüyüz, bunu içirdiler ona. Onunla da ölür, bir müddetten sonra tedirizli zehirlenip ölür. Adını da koyurlar ki, ne bileyim, gidip tif hastalığına tutulup, bülbülle gidip, bir yerde Qarabağ'a mahnı yazmağa, yığmağa gidiyorlar, hal mahnıları. Yaxşı, bülbül de hastalığa ne oldu, ona hiç ne olmadı, bunu tuttu bu tif hastalığını. Bunu öldürüpler, açık açıyor, internette okudum. O dövrün adamı, mütəxəssisi, gözünle gören yazır. Bu öldü, getdi. Geldi Üzeyir Bey. Üzeyir Bey'in yüngül bir şeker xəstəliyi vardı da. Yüngül, adi şeydi de. İndi bunu her ziz olan. Görüblərsi bunun müalicəsi lazımdır, əziyyət çəkir. Bunu Mücəfər Bağırov tapşırır. Bunun Azərbaycan akademiklərinə, ən böyük nümayəndələrinə, ən seçilmiş adamlarına. Tapşırır ki, komissiya yaradın, görün necə Üzeyir Bey'i sağaldırsın. Ne lazımdır? Bu komissiya Müzey İbrahimov, Səməd Vurğun, ne kim o dövrdə akademiyanın prezidenti, o dövrdə Azərbaycanın ən yaxşı həkimləri, ən yaxşı alimləri, ən yaxşı fizioloqları, hamı bunlardan ibarət komissiya yaradı. Bu komissiyada ne eləsə yaxşıdır? Səməd Vurğun, nə bilim, Mirzə İbrahimov iştirak elədi bu komissiya. Götürür Zeyr Bəyə bir həkim lazımdır, hə, Osipyan. Osipyan adlı bir profesoru erməni, həkimi. Dur, bir Zeyri tapşırırlar buna. Bunu Ramazan Xəlilov deyir. Üzeyir Əzibəyevun qayındı da, ikisi də bacıları almışdı və ömrü boyu Üzeyir Əzibəyevun kadibi olub bu adam. Ramazan Xəlilov. O bunu asırladı. Məndə o qəzət də var. Həman Ramazan Xəlilovu. Üzeyir Hacıbəyovu Asifyan öldürdü. Başlığı altında çıxıb o yazı onun səhnində. Bu nə elir bu? Bu Üzeyir bəyi heç nə verməyəsin. Bir ay Üzeyir bəyi aç saxlayır. Elə hərdən bir az su içir. Şirin çay zat belə bir şey. Şirin çay da olmaz. Şəkərə, nə bilim, soğuk zat belə şeylə. Bir de ayrılır Üzeyir Bey ölür, ay ölür, ay düşürler ayağa. Bu Asıbyan diyor, ben ne bileyim, ben böyle bildim da. Ben dedim bu yakışıklı falan. Bir tane gülü, gözün üstüne kaşın var diyen olmur ya Asıbyan'a. Aşı bu millet de öyle, bir nefer gedi bunu öldürmür ya. Bir tane kişi tapılmır ya bu ülkede. Gedi Asıbyan'ı öldürsün, aşı sen onun ayağının, tırnağının tozu olmasın, sen onu niye öldürdün? Hiç mahkemede vermirler. Çünkü Bağırov da kalır, çünkü Mikoyan vardı, Dalıca, bütün Ermeniler vardı, bütün hamı, KGB'ların elindeydi hamı, özü de onu. Mümkün değil, bunu da Üzeyir'i de öldürür, sonra Üzeyir gec olur, harize gönderme var, dediler Üzeyir gecdi. Her yanda Üzeyir Bey öldü. Sonra geldi Rəşid Beybudov. Eşi bu Rəşid Beybudov gedir Hindistan'a, bu Rəşid Beybudov'u çoku tanımır, bilmir, Azərbaycanda bu kulak asanlar ne bilir. Rəşid Beybudov 17 yaşında Yerevan Filarmoniyasının salisti olub, bilirsiniz. Sonra gelip Tiflis'e işleyib, o zamanlığında. Onlar da görürler bu möcüzeli sesi var bugün, lirik tenor dilleri o sese. Onun en güzeli diye dünyada, lirik tenor. Görürler ki bu Rəşid Beybudov, bu gedir, sığmır da, Ermənistana sığmır, Yerevana sığmır. Dönüb geri acıqlanırlar, bunun familiyasını da dəyişiblər o vaxt, Behbudyan koyublar o vaxt, Yerevanda olanda. Bu gelir Tiflis, orada da kalmır, sonra gelir Bakıya, bundan da söhretlenir, sonra
Arşimoğlan çekilir. Arşimoğlan'ın sonra ise dünya şöhreti kazanır. Raşid Beybudov Hindistan'da olanda orada tasavvufen ona gösterirler. Ne maralanır ne olur. Şamyan'ın orada kabri oradaymış. Şamyan gidip Hindistan'da ölübmüş. İndi bir şeyi de hatırladım. Bu dinleyicilerin çoku bilmir ki bu demeli 26'ların talihi ne olur. Bu ne deyirler ha? Azagum, zat falan, Samarun, Payama. Bu hamı yalandı, boş sözlü. Bu 26'ları tutuplar burada. Türkmen gemisinde. O geminin de rehberliği hamı Türkmenlerin olur. Orada geminin bütün şeyleri. Bunlar ele bilir Heslerhan'a gelir, döndürüp aparırlar Aşkabada. Gelirler, bunu hamı bilirsiniz, bunu hamı bilir. Ha, orada güya aparırlar Ağzakum'da, güya Ağzakum'a da aparmırlar. Orada aparırlar Türkmen'de. Eser olur burada. Türkmenistan o bak Aşkabad eserlerin elinde olur. O eser de Funtikov adlı onların bahçesi olur. Ne bileyim lideri olur bunların Funtikov. Ben hakkında şey yazmışım. Azerbaycan'ın klasikarları içinde Funtikov. Onu da dahil etmişim çıkıp. Bu Funtikov'un emriyle bir Türkmen götürüp bunları hamısını kesip doğruyor. Şakkalıyorlar 26'ları. Güllelenmi bile sahrada hiç kim. Hiç sürçümü de indi onların da malum değil. Onları bütün şakkalıyorlar yazır. İnternette okumuşam. Yazır her yanda da bilinir. Funtikovlarına bir Türkmen, bir cengaver Türkmen. Bunları şakkalıyor. Başlarını, bedenlerini kesip sonra töküp aparıp bastırırlar. Bu Reşit Behbudov Hindistan'da olanda orada buna deyirler, bakıyor Stepan Şamyan burada ölü, burada basırlı. Bunu gelip burada danışır falan, bu Ermeniler bunu eşitip her yanına yabırçılık dahi. 26'lar güllelenir, bunların bahçesi ise güllelenmiyor. O kınada görmüşsünüz de kınada, Şamyan elinde bir çamadan var balaca. Hamısı o kızıl, kızıl olup. Şamyan o kızılın sayesinde gidip orada verip Türkmenlere onu bırakırlar. O da kasıp gidip Hindistan'a. Orada da yaşayıp, orada da ölüp. Kalanların burada şakkalıyorlar. Bunu Reşit Beybudov gelip buraya dedi. Benim yanındadır. Ben de onu okudum, işittim o vakit. Dedi ki, ben böyle gittim. Bana Hindistan'da böyle dediler, Şamyan'ın. Gelip gösterdiler de onun kabrini de gösterdi. Bunu Ermeniler işitti, hazırlarına geldi. Bu Reşit Beybudov da hastalandı. Ölmemişten biraz kabak. Bu hastalandı. Neydi bunun hastalığı? Bunun hastalığı, bunun kanında azot vardı. Dediler azot, azotun miktarı müeyyen kadar olmalıdır, olur da. Kanında her şey var. Azotun miktarı çoktu bunun. Ve bunu ne eyleye? Bunu operasyon eyleye. Aparırlar Moskova'ya, tezili. Moskova'da da meslehet gönderirler, bu ameliyat olunsun. Operasyon. Bu Reşit Behbudov'un. Deyirler, adama deyirler de, yakın ki deyirler de, sen operasyon olmasa kim eleyecek? Bunu yakın bilmemiş değiller. Bunu da operasyon eleyen Ermeni olur, cerrah. Ermeni cerrah. Hele bir de onu işittik ki, yazırdı da, onda günde malumat verilir de, cerrah ameliyat olundu, öldü. Abi nece oldu adam ameliyat olundu, öyle he? Ameliyat olanlar 99% sağalır da. Ölmeyen bazı çok yaşayır sonra bazı ameliyatta ölür, nadir hadise olur. Bu neyi ölmeliydi? Bunun kanında azottu. Azotun miktarı azalacağında indi kanında neyse ne onlar bildi de hekimler. Reşit Beybudov da Ermeni bu cür öldürdü o dakika. Sonra bana bir dediği bir Naxçıvanlı dostum, meşhurdu da indi adını çekmirəm. O Yusuf Mehmetaliyev'in talihini dedi. İndi bilmirəm nə dəlilcədir, düzdür, yalandır, amma o oğlan elədir ki, məşhur adamdır, yalandır, mən jurnalistdir, redaktor zat böyük işlərdə olur. O dedi ki, deməli bunun bir hamı vardır da, indi buna günah görmək olmaz, niyə? Onun bir erməni məşriqəsi varmış. Bu gedir oraya, Yusuf Məmədəliyev, akademik. Belə danışdı. Mən onun dediyini deyirəm. İndi bilmirəm nə dərəcədə bu həqiqətdir, yalandır. Mən eşitdiyimi deyirəm.
Dedi ki gelip onun evine, orada onun evinde onunla yiyiple içiyle hemen o kadının meşhur güzel bir hanım olundu. Bunu öldürürler, şimdi zehirleyipler, nece öldürürler bilmiyorlar. Geceyle görürler bu tez soruyorlar, müeyyen adamlar arvadı rehberliği edirler de, onun öz işi de bunu, öz de bunu eylemezdi, bunu mecbur edirler. Demeli aparıp koyurlar geceyle bulvarda, oturtururlar. Bu da ifaktı. Seher milis gelende bir de görür ki bir nefer oturup bulvarda, skamyada, denizin kırağında oturup bakır denize. Bu fikirleşir polis, milistir, hem de milistir. Bu vakti saat, seher, süt çağır, bu neydi, bu nece adam, delidir, nedir bu? Seher süt burada gelip oturup, maralanır da, senatı budur. Gelir yakınlaşır, görüyor, bu ölüp. Otuzdurublar, zıcırlar, ölüp ama. Bu tanımır bunu, bilmir kimdir. Gelir, malumat verir, gelirler Arap, bu mesela akademiyanın prezidenti, akademik Yusuf Mehmet Ali'ydi. Bu cümlenin onun da talihi böyle olur bir taraf. Yaxşı, kabusname min il qabaq yazır ki, kabus. Azerbaycan Türkçü huşsuzdur, bak bu diye bunun tentenesi. Ay asa, bak niye bunu içirsen, çok da ermeni deyir. Cehenneme deyir, götürürüm onu, çırparım onun yüzüne. Sana ne diyecekler? Durup niye bunu içirsen? Ay Zeyir Bey, o boyda zeka sahibisin. Sen niye diyorsun sen o süfyana tapşırırlar? Senin talih edinen ki, ben özümü yakışı istedim, benim ihtiyacım yoktu. Dinen de mindir yolunu, seni neyle zeyler? O süfyan kim dahi? Düzüye Ermenilere gözünü üstüne kaşın demek olmurdu. Kesen esrin, bütün esir erzinde kısacan, kesen esrin 50. illerinden sonra daha çok ya. Yahut ondan kabak da, ümumiyyatla 30. illerde. O cürden, yakşı bunu, ay Zeyir Bey bunu itiraz eledi. Bu cür eylemiyorlar. Yakşı, tesebbür edin ki, demeli Azerbaycan'da Sovyet hakimiyeti kurulup, getirirler Kirov'u koyurlar, çünkü Kirov lazımdı, mühkün balşıbıktı, neft lazımdı, ona göre neft, gaz. Getirirler Kirov'u koyurlar, kalan da bizde balşıbık doğulu diye, ama onlar heç birine vazife taşırmıyorlar. Ancak Nermanov'u, onu da Lenin tanıdığına göre, o da Rusya'da işlediğine göre, Heştarkhan'da işliyor bu vakit, Halk Komiserler Sovyeti'nin Heştarkhan şöbesine. Biraz sonra, aprelde, bir iki ay sonra, getirirler Nermanov'u, koyurlar Lenin'in tapşırığıyla Halk Komiserler Sovyeti'nin sədri. O da esasen devlet batısı sayılırdı. Merkezi komitenin katibi yok. Çünkü Lenin partiyanın birinci katibi değildi. Onu Stalin'e verdiler. Çünkü o tekniki bir iş sayılırdı. Ama Halk Komiserler Sovyeti'nin sədri Lenin oldu. Yani burada da Nermanov'u koymuşlar. Bu Nermanov'u da bunlarla mübarize, dava, dalas, ne gelip başına, ne oyunlar gelip. Şimdi onu da uzun ehvalatı burada yeri döyür. Apar görürler ki mümkün döyü, bunun elinden bunları kırmak olmuyor Azerbaycanlıları. Ahire aparırlar Moskova'ya, orada koyurlar, Esteri İcraiye Komitesi'nin sədirlerinden biri olur müddete. Ad müddete, orada da Zenicisi Bakı'dan ya Tiflis'ten dolma gelir, o dolmayla zehri, dermanı da zehriyle kına da gösterirler. Onu yakışık çekip gösterirler. O da zehirlenip ölür Nermanov. Bundan sonra Azerbaycan'da 4 yıl birinci katip olur Ermeni katı şovinist Levon Mirzoyan. Ben bilmiyorum bu halk nece halktı. Bu halk olsaydı Ermenistan'da Hasan'sa, Azerbaycanlını Hasan'sa 20. illerden beri apar bir Azerbaycanlı Ermenistan'da birinci katibi koyabilirdiler. Gürcistan'da aparardılar. Bu kadar yarım milyon Azerbaycanlı var. İndiye kadar bir tane orada bir tane rekon katibi ya bir tane kolxoz sədri var. Temiz Azerbaycan kentlerinin hamısının bahçıları da hamısına hemşire gürcü olur. Bir tane koyardılar kaldı ki. Merkezi komutanın birinci katibi
Erməni döyür deyir. Ya bu xalq döyür axı, bu xalq döyür. İndi bu öz yerində erməni ilə bizim əhvalatlarımız erməni haqqında hələ o vaxt kabusnamada nə yazır? Erməninin eybi bədfel, bədfel də pis felboz və kələkboz, bədfel, kələkbozun da ən pisi, bədfel, kündə bədən, oğru, gözü götürməyən, gözü götürməyən, ay Zeyir bəy, sən bilmirdin bu erməni, bu gözü götürməyən erməniyə taliyyə verirdin özün. Ay Mirzə İbrahimov, deyə bilmirdiniz ki, əşi qoy bilirən başqası olsun da. Ay Səmər Uğun, xalq şairi, gözü götürməyən, bir ayağı qaçmaqda olan, əmrə baxmayan, yersiz hakim salan, vəfasız, vəfasız nədir? Namərd demək istəyir, namərd. Riyakar, riyakar söyüş sevən, ürəyi xıflı, ağasına düşmənçilikdir. Deməli, bu min il qabaq erməniyə verilən qiymətlərdir. Görün, nə qədər doğru, nə qədər dəqiq, nə qədər. Amma o ermənilər bizdə, Allaha şükür, bir dənə erməniyə bir söz demək olmurdu. Bir dənə, bir nəfər erməniyə bir söz bizə, o dəqiqə getdi ucu. Vaxtın getdi. İndi bu həqsabı qutaraq. Bu iş, erməni ilə biz, bizim həqsamımız qalsın qırağa. İndi gələk başqa söhbətlərə. Danışırlar, çıxış edirlər, xaricdən də, internetdən də, oradan da danışır bizim bu müxalifətçilərimiz xaricdə. Deyir ki, bəs niyə bizdə belə filan da, indi bahasılı, zat filan filan, bizdə olan çatışma zəhətlərdən danışırlar. Hə, deyir, hələ azad edirlər, hancı, buradakılar da, burada da deyirlər, belə xalcana yığılır, belə xal çıxacaq, belə eləyəcək, belə eləyəcək. Mən onlara hamısına deyirəm, ürəyinizi buz kimi eləyin. Heç vaxt Azərbaycanda, Qazaxıstanda olan hadisələr olmayacaq. Heç vaxt o cür cəmaat çıxıb, mitingə çıxıb, o cür vurub dağıtmayacaqlar, o cür. Çünki əzizim, onlarda qəzəb var. Azərbaycanlının qəzəb hissi yoxdur. Azərbaycanlıda qəzəb nə olduğunu bilmir. Yoxdur. Bu bağlanır bizim üzümüzə, yoxdur. Bizdə budur ki, ən məsələn ağır vaxtlarda, ən çətin vaxtlarda da bizdə ancaq xahiş, yalvarmaq, inildəmək, sırıldamaq, uzaq başı belə eləsə yaxşıdır, belə filan olsa yaxşıdır, budur bizdə, vəssalam. Ona görə ürəyinizi buz kimi eləyin, ezə bu müxalifət, zat, nə bilim, bu mitinglər filan ucuz çıxır, necə Cənubi Azərbaycanda çıxırlar. O Cənubi Azərbaycandakılar, bu bizim qüzeydəkilərdən, güneydəkilər, qüzeydəkilərdən də 10 qat aciz, qorxaq, qəzəb nə olduğunu bilməyənlərdir. Birinci dəfə gördüm ki, orada biri keçən dəfə dedim, o fars seçilən, Təbrizə mer seçilən adama farsça danışanda bir Azərbaycanlı gəldi ona bir şillə vurdu. Birinci dəfə gördüm belə şey. Çıxırdılar, əvvəl çıxır gedirdilər Savalana. Savalan dağının ətəyinə orada etiraz edirdilər. Türkün dili var olsun, istəməyən kör olsun. Ha, ayrı məhv olsun da yox, ha, istəməyən. Kör olsun, onu da yumuşaq. Bəs olan bunu görür, buna niyə əhəmiyyət verirlər? Bu hadisələr dönə-dönə olur. Bütün Təbrizdə, Ərdəbildə, nə bilim, Xoyda, Marağada, Həmədanda, nə bilim, hamısında bu hadisələr, mitinglər çıxır, dolur, küçələr qışqırırlar, ha, ki, Türk belə gəldi, Türk belə getdi, Türk yaşasın Azərbaycanlar qışqırırlar. Bəs olan, onlar da baxırdır da, Xamneylər də baxır, orada ha-ha-ha gülürlər. 5-6 nəfəri tuturlar, onun 5 nəfəri dar edirlər və səlam gelirlər. Düz deyə təklif etiraz eləyənlər olur, etiraz.
itiraz edenler onun oğulların da gazabı yoktu. Gazap denilen şey bizim kalda yoktu. Kapalıdır. Bizim kalbin yüzüne kapalıdır. Orada da bela. Ona öyle yüreğinizi buz kimi edin. Hiçbir mitinge, azada ihtiyaç da yoktu. Hiçbirisi miting akıçını ben ne olur da ne kadar miting olurdu bizde ha ne olurdu ha ne olsun ha çıkırdı hay bela bela hay bela bela hay bela adaletsizdi hay bela ne bileyim bahçılığı hay bela duvarda diyor ki laf yapıyor azab edilem azab edilem ve sonra lazım olan da lazım olan tedbirleri de görürler ve sonra ona göre buna hiçbir itirazda da bu alnına yazılır, bu halkın alnına yazılır bu köleliği. Min ildi köle oğlu, çar vaktinde de köleydi. Bolşevikler de geldi köleye, köle. Hemşe köle olup köle de olacak. Ona dahil yok, ona hiçbir fayda yok. İndi çok teessüf ki otak karanlıktı o Şamiyan'ın. Demeli 18. ilde o Bakı'dan kırgından kabak. 18'de de kırgın oldu. 5. ilde her iki taraftan vuruşurdu. Evet, vuruş gelirdi. Ama 18'de ancak Ermeniler gördü. O ki var Bakı'da, Quba'da, ne bileyim her yanda, Lənkəranda ne kadar gördü Allah bilir. Sayı yoktu. Bizde o rəqəm olmuyor. Bizde hesablanmıyor. Ondan qaba necə Şamiyan Bakı'da Ümumdünya Erməni liderlərinin yığıncağını, iclasını qısa bir dadın çağırıb. O vaxt Sovet dövründə erməniləşmiş bir Yahudi dostum vardı. O da mənim kimi kitab həvəskarı idi, kitab oxuyandı. Daha doğrusu kitab satan idi. Mən ondan da yaxşı kitablar almışım. O bunu göstərdi. Deməli o vaxt çıxıb İnqilabdan qabaq. Hatta bizim gazeti de gösterdi. 18. ilde Üzeyir ve ADR'in vaktinde çıkan Azerbaycan gazetinin bir nüshası bana bağışladı. Ama gazet o kadar 18. ilde dar olmuştu. Bilmiyorum harada sürüldü, töküldü, zatları kalmadı. O bağışlamış bana. O bu Şamiyan'ın hemen orada çıkışın mərzəsi. Bu mərzə necə mərzədir? Misli beraberi yoktur. Bütün ermənilərin bizim haqqımızda olan planlarıdır. Hamı maddə maddə. İndi burada imkan olsaydı biraz oxuyardım. Amma nədirdir? Necə görün Azərbaycanın içində Bakıda yığıncaq çağırılır. Və bu yığıncaqda Azərbaycanlılarla necə rəftar eləmək lazım olduğu barədə durub mərzə eləyir. Çıxış edir Azərbaycanın içində. İndi təsəvvür edin, Yerevanın yarısından çoxu Azərbaycanlıydı. Əvvəl 80% idi, sonra oldu 50%, 40%. Hətta Qarbaçova dedilər, erməni özü dedi ki, 38% Azərbaycanlı, yəni 90-cı ilə qədər, 30 neçə faiz vardı. Və təsəvvür edin, orada Azərbaycanlılar yığıncaq çağıra bir dənə. Və orada ermənilərə necə divan tutacaqlar, onu müzakirə eləməyə cürətləri olardı. Amma Şamiyan necə Levon Mirzayan, bir ölkədə ki Levon Mirzayan ölkənin o dövrükü prezidenti olub da. Yaxşı da bu, busuz da siz. Buyur da biz, buyur da mən də içində olmaqla, buyur da biz. İndi o, mən bilmirəm indi bunu necə ayrıca bir zaddır, bunu oxumaq lazımdır. Şamiyanın həmin çıxışı, bilmirəm. İndi bir parçalar okuyayım ha. Demeli Şamiyan deyir, ne deyir? Ben teklif edirəm ki, burada bilirsiniz da bütün ermeni liderleri o dövrün Andranik de içinde olmaqla, hamı orada olmaqla burada, bütün liderleri. Ben teklif edirəm ki, yaşadığımız, yani oturduğumuz və əslində siyasi hakimiyyət tamamilə əlimizdə olan bu ölkə, yəni Azərbaycan, elə bir ölkə ki, altı da, üstü də qızıldır. Hazırki zamanda
sakinleri bir yığın başı pozuq kütlədən və bu kütlənin başında da heç bir güclü və yetkin bir siyasi lider, nə də təşkilat olmayan bir xalqın içindəyik. Çünki ADR yaranmamışdan qabaq elə orada, burada danışırlar, amma elə bir konkret, elə bir güclü siyasi təşkilat yox idi içimizdə. Çünki bunların bizi də nəzərdə tutur. Daxillərindən gələn oyanış mümkün deyil. Bu oyanma mümkün deyil diyorlar. Heç vaxt oyana bilməzlər. Ona görə deməli bu təklif eləyir ki, Şamyan isə davam edib deyirdi. Açıq danışaq. Dünyanın hansı ölkəsində yerli xalqa düşmən olan bizim kimi başqa bir milli azlıq hegemonluq edə bilər? Hansı ölkədə, təkrar edirəm, azlıqda ola-ola biz paşdı bu ölkəni işğal etmişik. 18-ci ilin əvvəllərindədir. Bakıda hakimiyyət keçən ilin noyabrından bütünlüklə bizim əlimizdədir. Amma hələ ki Bakıda nə də hər hansı bir qəzada mənfi bir reaksiya, narazılıq və etiraz hərəkatı baş verməyib. Və bu cür Şamyan danışır və deyir ki, indi mənim imkanım yoxdur burada bu hamısını oxuyum, deyir ki, biz ancaq nə elə biləsiq, bizim vətənimiz yoxdur. Bir ancaq vətənimizi bunların sayəsində əldə edə bilərik, bunların torpağında özümüzə vətən yarada bilərik. Doğrudan da belə oldu, sonra yaratdılar 29 min kvadrat kilometrli Azərbaycan ərazilərin Türkiyədən olmadı, Gürcüstandan olmadı, da İrandan da olmadı, mümkün deyildi, çünki qoymurdular. Ancaq Azərbaycana 29 yarattı və indi də qalıb belə, hələ bununla kifayətlənmir, gəlib hələ burada Dağlı Qarabağda artsaq, sarsaq bir hatta yaradıb, belə 8 əldən yapışdırıblar, vermək niyyətində də deyirlər. Bu da bizim Şamyan indi qismət olsa gələcəkdə bütün bu fəsli, həmin iclas keçirilən dadı, oxuyarıq necə başqaları nə deyiblər, necə planları var, necə reaksiya və necə ermənilər dəqiq həmin plan əsasında bu gündə işləyirlər. Bu da sizin həmin Şamyana və ona aid olan şeylərdir. İndi istəyirəm kiçik bir amma əslində böyük məsələlərdən, amma fəlsəfəyə aid olan məsələlərdən biraz da, indi sənətim budur da, peşəm budur, danışmaq istəyirəm. Ağıl və başqa xüsusiyyətlər. Bir var müdriklik, bir var ağıl, bir var sağlam düşüncə, bir də var hər halda insanı çıxış yoludur da, hiləgərlik. Bu da ağlın bir növüdür da. Amma bunların ağıl arasında nədir bunlarındadır? Fərqi nədir? Seçimi nədir? Məsələn, bana İbn Sina böyük həkim olub da, bilirsiniz, hamı bilirsiniz. Dünyada ən böyük, bəlkə də Hipokratdan sonra ən böyük həkim olub. Amma təsəvvür edin ki, bu adamın elə bir zərrə qədər ağlı olmuyor. Hələ ora qaçıb, bura qaçıb, ona nə eləyib, bu münasibət qura bilmir heç kimlə, heç bir dövlətlə, heç bir o dövrdə olmuş əmirlə, heç bir dadla yarada bilmir. Hələ onunla, bununla əlbəyaxıda, onunla əlbəyaxıda, onunla davada, axırda qaçıb gəlib bizim Həmədanda ölüb. Qəbri də Azərbaycandan Həmədandadır, sağ onun. Deməli, ağır savada, birliyə zara dəxli yoxdur. İnsan ola bilər çox bilirlidir, amma bu hələ ağıldır.
Dünyada her şeyin statistikası var. Biliriz de her şeyin hesabı var da aparılır. Ahmaklıktan başka. Ahmaklığın statistikası yoktur. Mesela dünyada ne kadar ahmak var, onun statistikası yoktur. Neye göre yoktur? Ben burada okuyabilmirim. Mezmunin diyeceğim tekminen. Ona göre statistikası yoktur ki, hiç kim dünyada özünü ahmak hesap edemir. Hiç kim. Aksine, öyle bir adam tapabilmezsen ki, özün hamıdan ağırlı hesap edemezsin. Ona göre belki de ağırlıların statistikası var. Mesela beşeriyetin 10 milyardı, onun bir tahminen 4 milyardı, 5 milyardı kişiydi. Bunlar hamısı, kadınlar hiç daha. Onlar katiyen, onlar daha agresifdiler. Bunlar hamısı değil ki, benden ağırlı yoktu. İndi bu necə? Ama əsli belə deyir axı. Bu ağıllı ağıllı var. Bu, görünür də, bu bilinir. Onların nəyində yüzə çıxır? Onların taleyində yüzə çıxır. Onların hansı ölkədə olmağı, necə vəziyyətdə olmaları ilə, necə vəziyyətdə yaşamalı ilə və yeri gəlmişkən deyim ki, kim vaxtından tez ölür ah? Kim vaxtından tez ölürsə, əgər hansı bir irsi xəstəliyi yoxsa, yəni o hökmən o keçən, və yaxud Allah eləməmiş o ağır, pis xəstəliyi, nadir xəstəliyində yoxdursa, insan yaşamağı ancaq özünə asılıdır. Nə qədər tez ölürsə, deməli, bir o qədər ağlı yoxdur. Bir o qədər ağılsızdır. Ağlı olan adam mümkündür, hər cür vəziyyətdən çıxacaq. Vəziyyətdən çıxıb biləcək, hansı vaxt nə lazımdır, onu eləyəcək, özün xəstələnsə də özün sağaldacaq, xəstələnməsə də başqa bir hadisə olsa, çətinlik olsa, vəziyyətdən çıxacaq, gələcək, eləyəcək. Yaxşı, axı, durub danışırdı, indi açıq danışaq da, Əli Əliyev danışırdı. Nə gəldi, deyirdi, düzdür. Axı, bunun... Bu ağıl əlaməti deyil də, bu açıq aşkar. Doktorlu da ona görə, ona çox böyük mərhəmət elədilər, məsələn, 5 ay verdilər. Çox böyük güzəşt elədilər, mərhəmət elədilər. Və indi ağlı başına gələr, indi 5 aydan sonra, indi bəlkə də tez çıxdı. Yəqin ki, ağlı başına gələr. O kitabları ki, mən oxumuşam, o kitablardan ki, o bilikləri ki, o nəticələrə ki, kitablardan gəlmir, özüm gəlmişəm. Niyə bütün dünyada axmaqlar prezidentdir? Bu Biden-lə tutmuş, indi əksəriyyəti də, indi mən hamını demirəm. İçində ağlılar da var, əlbəttə. Amma əksəriyyəti, başnazirlər, zətlər, hakimiyyət başında olanlar ancaq axmaqlardan olmalıdır. Başqa cür mümkün deyil. Heç bir ağıl sahibi, böyük zəka sahibi gəlib ora gələnmək, kral olanmək, şah olanməz, ya başqa prezident olanməz. Mümkün deyil. Təksətlərdən başqa deyirəm də, təsadüflərdən. Əgər bu cür həqiqətləri istəyirsinizsə, maraqlanırsınızsə, o şəhərlərdə olan kimi belə yox, bir şəhər yazın da, fikirlərinizi yazın, bildirin geniş şəkildə. Ona görə bir daha sizə də təşəkkür edirəm. Eyni zamanda bizim kanalımızın rəhbərlərinə də təşəkkür edirəm. Və inşallah qismət olsa, gələcəkdə mətləblər, söhbətlər o qədər çoxdur ki, aylarla danışıq tərəndir. Çox sağ olun.